Tarixi şəxsiyyətlərin yaşı onların şəxsiyyət vəsiqələrində qeyd olunan təvəllüdləri ilə eyni olmur. Onları əbədi yaşar edən müdriklik yaşı bizim birliyimizdən azı 365 dəfə böyükdür. Məsələn, Prezident İlham Əliyev 59-cu yaşın içinə bütöv Azərbaycanı sığdıra bildi. Son illərdəki iqtisadi, siyasi, sosial boyatmalarımız ona gətirib çıxardı ki, vətənin bütün sərhədləri əlçatan oldu. Müzəffər Ali Başkomandan öz ad günündən əvvəl Zəngilanın, Qubadlının, Cəbrayılın, Füzulinin, Laçının, Ağdamın, Kəlbəcərin və Şuşanın doğum günlərini qeyd etdi. Torpaqlarımıza vurulmuş 30 ilin qandallarını qırmaq üçün dəmir yumruq və bir o qədər də möhkəm iradə lazım idi. Biz Kaçaryan, Sarkisyan ordusunu məhv etdik. Onlar bizim torpaqlarımızı dağıdıblar. Onlar bu dəfə qorxaqcasına heç burunlarını soxa bilmədilər. Dağlı Qarabağ ərazisinə. Hanı sizin bəs qəhrəmanlığınız? Döşünə vurmusuz dırnaq arası saxta qəhrəman ordinlərini. Çıxardın atın eşiyə o dəmir dümürləri. Sizi biz məğlub eləmişik. Paşinyan heç kimdir. Sizi, Kaçaryan və Sarkisyan, Azərbaycan xalqının cəlladları, Xocalı cəlladları, sizi biz məğlub eləmişik. Sizin ordunuzu məhv eləmişik. Siz heç bu cür şəstlə yeriyən Azərbaycan görmüşdünüz? Müzəffər Ali Başkomandanın təbirincə desək, azadlıq meydanı çox paradlar görmüşdü. Amma bu dəfəki addımlar axil dabanının yoxluğu və məğrur simaların çoxluğu ilə seçilirdi. Bu dəfə Bakının mərkəzini qərənfillər deyil, düşməndən əldə edilmiş qənimət çələngi bəzədi. Bu mənzərə həmrəyliyimizin xəbəri, qələbəmizin təyini və ərazilərimizin tamamlığı idi. Müzəffər Sərkərdənin ifadə etdiyi iki kəlməli həqiqətin isə tarixi və morfoloji təhlilə ehtiyacı yoxdur. Qarabağ Azərbaycandır və nida işarəsi. Beynəlxalq təşkilatlar Qarabağın Azərbaycan olması həqiqətinin qarşısına uzun illər ərzində müxtəlif şərti işarələr qoyurdu. Minsk qrupu həmsədrlərinin hər səfərində münaqişənin sonuna qoyulan 3 nöqtə və virgüllər, qətiyyəti iclas otaqlarından çıxmayan qətnamələr və vədlər. Minsk qrupu həmsədrlərinin Azərbaycana sonuncu səfərini xatırlayaq. Görüş zamanı prezident iki dəfə Anri Kaspiçki danışıqlar prosesinin veteranı adlandırdı. Uğursuz bir prosesin veteranı qismində dəvətsiz qonaq olmaq isə yüngül saqqallıqdan başqa bir şey deyildi. Bundan əvvəl isə prezident əsl veteranların, daha doğrusu qazilərin görüşünə gəlmişdi. Vətən uğrunda əlini, qolunu, gözünü itirmiş igidləri şəxsən tanımaq və tanıtdırmaq üçün. Maskaları çıxardın, xayiş edin. Çıxardın, havada olaq. Siz yüzünüzü görsünlər, bizim vətəndaşlar da sizi görsünlər. Uşaqları da yaxşı çəkin, belə. Əslində doğum gün mövzusundan uzaqlaşmamışam, çünki bütün bunlar ömrünün 59-cu qışına doğru irəliyən sərkərdə tərəfindən yazılan tarixin fəsilləridir. Axı biz də doğum günlərimizdə yaşadığımız əlamətdar hadisələri xatırlayırıq. Prezident azad olmuş torpaqlardan əvvəl ayaq basdığımız torpaqlardakı xalq əleyhinə minaları zərərsizləşdirmişdi. Yeni təyinatlar isə həm topoqrafik, həm də vicdan anlayışlarının tamlığını rəhbər tutmalı idi. May ayının 13-ünü xatırlayaq. Vətən müharibəsinin başlanmasına 4 ay qalırdı. Prezident Azər Qocayevi təxminən 5 ay sonra azad olunacaq Kəlbəcərə icra başçısı təyin edərkən bunları deyir. Əfsuslar olsun ki, erməni vandalları tərəfindən Kəlbəcərdə və digər işğal edilmiş torpaqlarda yerləşən tarixi abidələrimizin mütləq əksəriyyəti, demək olar ki, hamısı dağıdılıbdır. Yaxud da ki, yarı dağılmış vəziyyətdədir. O cümlədən Kəlbəcər rayonunun ərazisində Azərbaycan xalqına məxsus qədim tarixi abidələr dağıdılıbdır. Amma gün gələcək, biz bütün işğal edilmiş torpaqlarda bugün dağılmış vəziyyətdə olan bütün abidələri, bütün infrastrukturu bərpa edəcəyik. Azərbaycan öz suverenliyini bərpa edəcəkdir. Prezident bu qəbuldan 15 gün sonra, mayın 28-də Qobu Park 3 yaşayış kompleksinin açılışında iştirak edir. Müzəffər Ali Başkomandan məcburi köçkünlərlə görüşdə biz işğal altında olan torpaqlarımıza qayıdacağıq mesajını verir. Ancaq onu da bilməliyik və bütün Azərbaycan xalqı bilməlidir ki, bu sizin üçün müvəqqəti yaşayış yeridir.
Torpaqlarımız işğaldan azad olunandan sonra biz bugün hələ də işğal altında olan torpaqlarda buna oxşar gözəl binalar, şəhərciklər tikəcəyik. Ad günləri bir-birinə vəzdir. Günlər illəri, dəqiqələr, saatlar qovur. Prezident hələ 5 il əvvəl öz saatını gələcəyə olan ümidlərimizlə eyni vaxta qurmuşdu. 2014-cü ildə 11 yaşlı gəncə sakini Ümid Həbibov prezidentə məktub yazaraq ondan ad günündə iştirakını xahiş etmişdi. Ölkə başçısı məktuba cavab olaraq balaca Ümidi ad günü münasibəti ilə prezident sarayına dəvət etmişdi. Bu doğum günü münasibəti ilə bəzi hədiyələr də var. Mənim adımdan saatı bağışlayıram. Burada da mənimlə səni yadigar qalacaq. Burada yazılı ad günündə var. Mənim saatıma təxminən oxşayır görürsən. Eyni olmasa da oxşayır. Bu ümidlər böyüdü. Həm asan əslində Azərbaycanda könüllər hərəkatı asan xidmətdən başlamışdır. Həm də çətin günlərin könüllüsü olmaq üçün. Siyasi şimal enliyi və iqtisadi qərb uzunluğunun kəsişməsində yerləşən Azərbaycan regionun ən güclüsünə çevrildi. Prezident İlham Əliyev şagird gündəliklərindən tutmuş məcburi köçkün gündəliklərinə qədər sıralanan işğal tarixlərini zəfər günləri ilə dəyişdi. O gecə dünyaya sabahın Azərbaycanı gəldi. O gün Müzəffər Ali Başkomandan ata vəsiyyətini ana vətənin doğum günündə yerinə yetirdi.